Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Aprel ayının 27-sində yağışlı havadan sonra quşlar verib səs-səsə. Hava buludludur, yeni yağış gözlənilir. Təbiətin yağışa çox ehtiyacı var. Bir həftə 10 gün müddəsində quraqlıq oldu. Azacıq yağış yağsa da təbiət yaşıllaşdı. Nəsirbaz kəndi üçün yağış heç vaxt gecəyil, hələ burada yaz yeni gəlir hərəkətlərində. Bir həftə 10 gün bundan əvvəl yağıntılara çox ehtiyac var idi. Hava biraz quraqlıq keçdi, bu yağışlardan sonra düzələr deyirik. Otların arasından yeni sehler çıkıyor. Ne çıksaydı sanmıyorum. Ancak iyi çıksaydı. Elə Nərgiz gülü qədər iyi var. Keçən videolarımızda da Nərgiz gülünə qoymaq istəyək dedi izləyicilərimiz. Biz kəndindən də sakinlər ona qoymaq istəyək dedilər. Qoymaq istəyənə Nərgiz deyirlər. Tam təyin eləyə bilmədik görək hansıdır çiçəklərin adı. Bu çiçək deyil ancaq hansı otdur. Mən belə təxmin edirəm. Quşların səsi qarışıb bir-birinə. 15 dəqiqə gəzinib təkcə quşların səsinə qulaq asdıqca insanın əsəbləri sakitləşir. Bəzən diqqət kəsilirsən, səs-səsdən seçmək istəyirsən. Azından 10 quş oxuyur müxtəlif türlü quşlardan. Beş altı gün bundan əvvəl quş quyruğunu axtarıb tapa bilmirdik. İndi hər tərəfdə oludur. Quş quyruğu yığanların sayı da azalıb. Təzə çıxanda nübar olur, mataf olur. Hamı istəyir ilk olaraq o da açsın.
Sonra qarışır o tərəf. Şəfşəndə bir sənələri bir sənədə görürlər ki, nə qədər quş quyruqlar qarışıb, zay olub. Hərdən yamaçlara baxıram, bəlkə bu yağışdan sonra dağ göbələyi də çıxa. Burada şotlar qız qaytarandır. Hər yerdə bitir. Biraz böyüyəndən sonra suda əzib əlimizə sürtürdü, köpülürdü. Elə bilirdik ki, sabunu bundan hazırlayırlar. Təbii onda da tapdım. Sənə sahəsində otələ yaxşı sıx qalxmayıb. Bəzi otlar var ki, erkən yazdan baş qaldırır, şaxələnir. Gec inkişaf eləyən otları yüksəlməyə qoymur. Onu görəndə də, o təşəndə də elə etmək lazımdır ki, eyni vaxta çıxsınlar. İlk əvvəl çıxanlar o billərə maneçilik törətməsinlər. Yağış yağsa da hava istidir. Otların üstündə gəzirəm. Yağışdan sonra ayaqlarım da islanmadı. Yağan yağış otların üstündə belə qurudu. Yağış dağıdan sonra səhər-səhər şeytə ayaqyalın 30 dilin üzərində yerimək çox yaxşıdır. Ayaqda olan bəzi xəstəlikləri aparır. Qribov kimi. Keçən şənbə günü bu təpənin arxasına aşıb cıralmaları peyvənd elədik. Orada da gözəl məkan var. İstirahət üçün idealdır. Həm yoldan uzaqdır, sakit yerdir. Kölgəliyi də çoxdur. İndi istirahətə gələn üçün daha yaxşıdır. Həm ticarət, həm ziyarət. Otdan ələfdən də yığar. Şəhərin səsindən, köyündən uzaq, fələkdən bir gün salar. Yaşıl qaqalı otlar var. Bu ot da nədir bilmirəm. Bəlkə izləyicilər bilərlər, yorumlarda yazın. Gəlmişkən biraz da quş quyruğu yığım. Sağ olun, hörmətli izləyicilər. Salamat qalın, növbəti videolarda yenə görüşərik. Videomuz Nəsirbaz kəndi ərazisindən idi.